Falan Fidan'ın yeni bölümüne hoş gəlmisiniz. Bugün yanımızda Xart var. Salam. Necəsiz? Sağ olun, yaxşılar. Çox sağ olun, mən də yaxşıyam. İlk sual olaraq promo suallardan başlayalım. Suala başlayırıq. Bəli, böyle biz şaktaya giririk. Allah, çox güzel. Uzatmırıq söhbəti. İlk sual olaraq vermək istəyirəm ki, Xart necə yaranıb? Yəni çox klişe bir sual, amma bunun cavabını istəyirəm. İstəyərdim bu sualın cavabını kapitanımız, komandan kapitanı altırsınız. Xart biz ümumiyyətlə dostuyduq o şey. Belə 4 nəfər dostuyduq. Yes. Nəysə bir yerdə belə bizim marağımız var idi, video falan çəkirdik. Aramızda da belə zarafatlarımız güclü idi. Belə zarafat falan edirdik, deyirdik, gülürdük. Sonra canlaşdıq. Canlaşandan sonra iki canlıydı da. Qalxdı canlı partladı elədi. Cəmaət yenə dedi, yenə at. Alonso da əvvəl çəkirdi video. Lap ayrı-ayrılıqda Ramola çəkirdi, Alda çəkirdi. Hamısı bir ayrı çəkirdi. Mondo yox idi, məşqçilikdə idim. Mən gələndən sonra tanımışam Alında, uşaqlarda. Bir dənə Xaliqlə dostluğum var idi. Onun qaydandan sonra birləşdik, canlı zad alındı bizdə və ondan sonra da video zad çəkdik. Belə görünür, Xart Alı bəyin fikri idi, yoxsa siz elə ötürdünüz də? Ümumi fikir idi o. Prosta adlarımızın baş hərflərini götürmüşdük. Hə, elə götürürdük. Amma indi bir dəqiqə onu deyim ki, Xart artıq indi biz baş hərfi kimi götürmüşük, amma bu dəqiqə baş hərfi deyil də, Xart bir Xart. Həm də adını dəyişmədik də. Yəni necə tanınmışdı elə qaldı. Yəni Xartı baş hərfi adı kimi götürməyin, o Xart. Tamamdır. Bəs belə dostluqlar sayəsində tanış olmusunuz da sizin dostunuz o biri dostları ilə tanışdırıb? Qeyri-adi bir şey olmayıb. Mən tanımırdım, nə alınır, ərəmalı. Xaliqi tanıdım. Məskəkdən gəldim. Sonra elə oldu, oturduq, dedik, güldük, elə belə bir də baxdı ki, alınıb. Şu Xart səhifəsi asıldıq. Əla. Tanınmadan əvvəl hansı işlə məşğul idiniz? Nə edirdiniz? İxtisasınız nə idi? Tanınmadan əvvəl kuryer idim Voltda. Voltda kuryer işləyirdim. Burada sizin reklamınız var. Mən də administrasiya işləyirdim. Volt pul verməsə Bolt Food'da kuryer idim. Burada sizin reklamınız. Yango da əladır. Hə, mən də administrator işləyirdim. Ondan qabaq əvim ofisiant işləmişəm. Yəni çox işdə, yəni hər bir şey görmüşük. Amma indi işiniz sosial mediada. Hə, mən ən axırıncı işim oldu, tibbidə işləyirdim. Tibbi nümayəndə deyirlər. O xəstəxanalarda, firmalarda, nəsə dərman zad verirlər. Ən axırıncı işim oldu. Onunla sosialı idarə edə bilmədim. Çünki oradan ora çatdıramadım. Məcbur onu da buraxdım. Gəldim, gedim bura öldü yadından. Sonra toparladıq. Birincisi aclıqla başlayıb. Pis yəni də. Onu söz vermişik ki, bir gün dərvişlər görmüşük. Təsbehimizin daşı. yarım 1001 kilo. Bəs gələcək planlarınız nədir? Burada davam etməyi düşünürsünüz, yoxsa yenə Volt kuryer? Ailə, sədaqət, qeyrət, namus. Hə, əslində planımız elə bu sahədən irəliləməkdir. Daha da hara qədər Daha da böyük bir proyekt. İndi məsəl üçün bilmirəm birisi yoxsa bir serial çəkirik. O bizim üçün ilk təcrübə idi. Buradan Abid Orxana salamlayırıq. Bizim filmin rejissoru, ssenaristi, Müəllimə salam. montajçısı. Əmi deyirik biz ona. Rejissoru, ssenaristi, dedim də. montajçısı. Nəysə, ilk proyekt idi bizdə elə. Heç vaxt serial falan olmamışdı. Blogerlikdən yəni dartdıq biraz ora. Gördük çox uğuru alındı. Birinci bölüm artıq 700 mindir. Hər bölümdə standart 200-300 mindir. Ona görə də elə Ondan sonra heç nə, biraz genəldik. Elə siz də yalvar yaxar çağırdınız bura. Biz də gəldik də neyim. 5000 manat pul indi azdır. Təklif elədiniz 5000 də. Burada sizin reklamınız ola bilərdi. İtimizə yemək alacaq da 5000. Bəs 2 manatlıq həyatdan hazır söz düşdü. Bu proyekt necə başladı? Bu proyekt ABD Orxan salam. Bir də Qorxmaza da salam. buradan qorxmaza da salam. Nəysə, o da yenə dostluqla belə tanış oldu. Orxan Bizim bütün müəllimin işlər elədir də. Yəni seyret, tanışın olsun gərək. Adamım var. Orxan müəllimin bir ssenarisi var idi. Əlində bu 2 manatlıq həyatı yazmışdı. Prosto oynatmağa bir insan axtarırdı. O da dedi ki, siz çox əlasız, çox bombasız. Yalvar yaxar. Mən sizi yenə yalvar, istəyirəm. xahişlər. Yalvar yaxarla. Zaten mən dedim ki, qardaş, biz dedik və alınmır da. Nəysə 25.000 dollar pul təklif elədik, qəbul elədik. Hə. Əslində ajından öldük. Artıq bir dönərə çəkmişik əslində. Orada da reklamımız ola bilər. Nəysə elə oldu. Ssenari var idi onsuz əldə. Biz də belə çəkdik. Əla alınıb işiniz, uğurlar. Allah minnətdarıq. Allah sizin də işinizi avan eləsin. Təşəkkür edirəm. Yeni layihə bizi təbrik edirik.
başınıza gələn olaylardan danışmaq istəyirəm. Belə video çəkərkən və yaxud serial çəkərkən belə başınıza gələn ən qəribə hadisə nə idi? Biz ilk dəfə çəkəndə Daha nə deyirsən? yox, utanırdıq. Çox pis kompleksimiz vardı. Biz ta ki kameraya öyrəşənə qədər dəhşət utanırdıq. Bizim bir dənə videomuz vardı. O çöldə olmalıydı. Biz ancaq qapalı şəraitdə çəkmişik. Yadıma düşür. Məhəllədə bir dəfə çöldəyik. Bizim videomuz hazırda qalır. O bizi heç kim bilmirdi harda qalıb. Çox evdən bayıra gec-gec çıxırdıq. Elə belə gizlində çıxıb gəldi şəhərə. Çox fırlanmırdıq. Çöldə barədə video çəkməkdi. Bizim səhifəmizə baxsınız biləsiniz. Azdır, çox azdır. İndi tez-tezə başlamışıq. Nəysə, o bir videomuz var. Sən orada qız yoxsa Məhdi? Hə, Alıb orada qızdır. Bizdə elə qız obrazı biz ki, bir dənə dəsmaldır da. Yəni biz Parisdə taxdıq, o da linslərdən çıxartdıq, xoşlamadılar. Bizdə bir dənə dəsmaldır, bir şey yox. Alıb başına dəsmalı atıb. İndi bizim bir dənə səhnə var ki, buradan bir 10 metr irəliləməliyik. 5 saniyə, 10 saniyə. 10 saniyə müddət lazımdır ki, bir dənə dialoq keçsin. Addıma başlayırıq, adam çıxır, alı dəsmalı Ya da Məhraban atıram belimə güya bir tərbi. İstinin günündə dəsmalla qoyub Güya tərbi silir. Kimsə riski çıxır belə, bu da baş bir tərin zalını silir. Güya tərin silir. Onu rahat bir 80-90 video. Saat 3-də başladıq, axşam 9-da qutardıq da o videonu. Çəkib qutaramırdı, ən axırda maşında. Oradan gah xala çıxır. Özdə reşatqalardı, pəncərələrin altında camaatın. Səs birbaşa evin içindədir. 1-2 gördük arvad deyir ki, çıx bax görüm kimdə olar. Uşaqlar hamı yığılıb belə baxır, bizdə deyəmir. Bu da dəsmalı salıb boynunu zalını silir. Mənim ağlıma gəlmədi. Başqa da var. Serialda da bir dənə olmuşdu bizə. Gecə gəldi kişi. Hansı? Hə, O da talış. çəkmişik. Gecə saat 3-dür, yoxsa 4-ün yarısıdır. Bərk yorğunuq da hamımız da çəkmişik. Düzün deyirəm, açıq deyirəm. Heç birimizin cibində də pul yoxdur, qutarıb damımızda. Hamısını serialda xərcləmişik. Nəysə, həqqi yoxdur cibimizdə. Heç birimizin cibində pul yoxdur. Nəysə, elə əsəbiyik, nə bilim, isti basıbdır bir tərəfdən, başımız ağrıyır, səhər tezdən bir dənə kişi gəldi ki, mən türmədən çıxmışam, Binəqədi türməsi. Mən Binəqədiyə getmək, lakin bir manatınız ola, bizdə 5 nəfər falan. Allah haqqı yoxdur. Dedim ki, yoxdur da. Allah canını sağ eləsin, heç şey olmaz. Amma bu 5 dənə kişinin cibində 1 manat tapılmadı da. Qayıtdım dediniz. Hava düşənə yaxın idi şey. Onda mən də əsəbi idim. Qayıtdım dedim ki, dayı, söysəydim ki, yoxdur da. Hə, heç sonra Orxan gəldi əsəbi. Orxan da gəlib bunun üstünə düşüb. Elə bilir ki, əsəbi vaxtına düşüb, qayıdır da kişinin üzünə. Gəlir alnının üstünə düşmək istədi. Çıxıb yerə qayıdı çötüm. Elə deyirsə, götürüb aparırdı kişini. Elə maraqlı. gəlmiş. Başqa çox deyil, adıma düşmür prosta. Bəli. Dəsmala mən öldüm. Başımıza çox gəlir. Şeydə də bir dəfə də reklama getmişdi. İlk dəfə idi reklama. Qadın obrazından girirdi. Onda çox vaxt girməmişdik də. Olanları ya kabinetdə olurdu, ya da bağlı bir yerlərdə. Hə, o şum gedəndə də ana rolundaydım mən. Məndə idi. O dəsmal atım, müştərilər də içəridə partlayır da, millət var. Ya, İngilisdə hamısı belə baxır ki, buna qarır. Başında dəsmal, çiynimdə nə bilim, giz-giz şeylər. Orada çox pis utanmışdım, oynaya bilmirdim. Olsun, uğura gedən yolda. Bizim ən kompleksimizin itməyi yenə deyirəm, serial oldu. Biz ilk dəfə idi kamera qarşısında elə başladı. Düzdür, YouTube çəkirdik. Bizim ondan qabaq bizim Başımıza gələn hadisələr olubdu. Belə video çəkəndə olmasa da. Seriala görəm. Belə yol gedirik. Deyir, kim atdıq? 1 manatlıq deyən də var. Biri Allah elə bir dönər zadıq verir. O da 2 manatlıq dönər. 3 manatlıq dünya. Deyirəm ki, təzə çıxıb, hansı serialdır? Sezonunda Hə, 3 manatlıq dünyaya, birinci 2 manatlıq həyatla, 3 manatlıq dünyanı. quraşdırıb da fantaziya. Şeydir, 2 manatlıq. Deyirəm, bəli, mənəm 2 manatlıq. Bəs fanatlarınızdan sizə gələn ən qəribə mesaj nədir indiyə qədər? Fanatlarımızdan mənə bir dəfə yazdı bir dənə qaqaş. Qayıtdı dedi ki, bəs salam abi, səni çox istəyirəm, izləyirəm zırpır. Ondan sonra bir story də yazdı ki, abi səni izləyirəm, çox sağ ol. Üçüncüdə bir yazdı ki, abi sən supersən, əla işlərin davamı. Dördüncüdə qayıtdı söydüm abi. Çox girişdi söydüm. Sevmədiyiniz amma dilinizdən də düşməyən bir mahnı var.
TikTok mahnılarından. Ha, çoxdur. Buyurun göz. Qaqaşım qonqa get. Yo, o var. Bir də ən çox axır vaxtı. Hətta yüklədim axırda. Mən qəribim. Mən qəribim. Mən qəribim, ay mən qəribim. Onu qoyarsan adam. Qaqaşım qonqa Gedir. O sürür. Mən işini dilimizdədir. Maşında. Teşekkürler bu söhbət üçün. Suallarımızı çox tutmaq istəmədim ki, sizə də sıxıcı olmasın. Yox, rahat ol. Ona görə oyunlarımıza keçək istəyirsinizsə. Oyun da var, nə gözəl. Onda digər etapımıza keçə bilərik. Bəli, indiki etapımızda isə bir-birinizi nə qədər tanıyırsınız oynayacağıq. Görək bir-birinizi həqiqətən bu qədər yaxşı tanıyırsınızmı, yaxşı dostsunuzmu? Ona görə mən kameranın arxasında olacağam, siz burada oturasınız, mən arxadan sizə suallar verəcəm. Ağlama, ağlama, yana sevinə. Onu da bilirəm. O necə olur? Ağlama bu həsrətin hatiridə. Bu şərkli paylaşır. Qallamadarım. Hazırsınızsa birinci sual verirəm. İkinizə birdən sual verməyəcəm. Bir Alı bəyə, bir sizə, Talih bəyə yəni. Tək-tək suallar verəcəm. Siz alı dediniz. Alı deyil. İlk dəfə də bir nəfər Alı bəy mənə düzəltdi, ona görə. Əli Mirzəyevlə. Alı ilə. Alı da onun adı. Hilal düzəlşəli. Çox adam Ali bilir ona görə. Hə, başlayım mən də ilk dəfə elə demişdim, sonra düzəltdi, ondan sonra düz gedirəm. Mən olmasam da, mən adamlarım burada deyil. Narahat olmayalım. Söz getdik. Davay. Talih bəyin ən çox işlətdiyi sözü yazın zəhmət olmasa ikiniz. Özünə yazın. Aha, siz özünüzün işlətdiyi sözü, Alı bəy də sizin ən çox işlətdiyiniz sözü. Amma bir-birinizi göstərməyin də. Mən öz sözümü yazayım. Alda mən işlətim. Baxma, yaprak. Qoy yazmasam cümlə işlədirəm. Amma yazmasam Ne yazım. o kadar işlədir ki. Bura indi mən burada şey yazım, gülməli bir şey yazım. Yox, ondan çox işlətdiyi sözü yaz da, təri deyir. Ya Allah, tutmuşam mən. Göstərək, neyini? İndi ikiniz eyni vaxtda 3 2 1 deyəcəm, göstərəsiniz. 3 2 1. Dəxili var. Nə? Qaqaşım, yox, bərk. Yox, qaqaşım da deyil. Qaqaşım son 1 həftə düşüb deyirəm. Olsun da. Qaqaşım, ya, ən çox bərkdir. Koy adını çatdın, qaqaşım qoysan. Yox da ya. Bir də sizə ən çox şey işlədirəm, it kimi. Nəyi tərif edirəmsə it. Taliyə məsəl üçün deyə bilərsən ki, hərəkəti var o. Mən fikirləşəndə ancaq belli. Hərəkətini desəydi, hə. İki də ən çoxdur, bir it kimi, bir də bərk. Mən hər şeyi tərifləyəndə it kimi deyirəm. Budur Deyirəm, it kimi, belə. Elə. İkinci sual. Alının ən çox qorxduğu şey nədir? Onu bilirəm. Yaz da, al özünçüdür. Mənə niyə baxsan? Bu fobiya olaraqdır, yoxsa nə Hər olaraq? şey, hər şey. Siz necə başa düşürsünüz? Ən çox qorxduğum şey arvadım. Elə yazma. Dayan. Şərəfsiz deyirəm, mən yazmışam. Eşimci olmaz. Və dayan, ən çox Amma qorxduğum. mən özdə sualı mən sənə vermişəm. Hətta onu sən mənə demisən. Öz dilinlə. Duxun var sənin başqa şey yaz, atıb sözünü tökəcəm. Allah haqqı, mən özüm yadımdan çıxdı. Özündən soruşmuşam, işte ən çox qorxduğun nə demisən bu. 3 Açıyorum. Və örümcək yazmaq. Örümcək yazdım. Azərbaycan dili müəllimi və Örümcək Örüm. Türkcə yazmısan ya onu, örümcək. Korktun mu? Mən 1-0 uduram da belə baxıram. Avtomatik olaraq alır. Get dincə. Talihin heç vaxt yeməyəcəyi yemək. Vay vay. Oyda, şöbra. Abi tatlıcı. Söz tatlı hatta 1-1. Hesap 1-1'dir. 1 2 3. Bəli. 1 1-1. Hə, Alının ən çox qulaq asdığı mahnı. Mahnı bir ədəd olmaq, o qar. Axır vaxtlar deyək onu. Axır vaxtlar. Şeyim, bir ad olaraq deyim, yazmayayım da onu. Belə deyim mən. Bir dənə soyad yadımdadır. Hayda. Burada yandırdı acı. Yandırdı. Bu ad şey, Şabanov vardı. Oldu. Miranda. Allah'ın gör nə vaxt qulaq asmışam, qulaq- bastırmışam onu. Alınmadı 1-1 yenə eynisiz. Talihin ən çox istifadə etdiyi emoji. WhatsApp-da. Yox, şey evdə. Evdə emoji verəcəksən. Allah'ın çox istifadə. Bu nətər çəkimində bura? Yaza da bilərsiniz. Görsətsəm oma. Necə görsəniz? Ən çox işlətdiyim. Seçsəz daha yaxşıdır. Bu da 3 2 1.
Ağlayandır da. O ağlayan deyil. O zəkirlər var ya. Adamları bağlayır, kinodan götürür. Məndən hansı? Burnu da yox. Yox da işte. Ən çox işlətdiyim bu gülməkdir, bir də budur belə. Belə bir dənə şairə var orada. Smile koy. Hayır. Allah. Oyuncu çıxıbdı. Yox da var da. Yox, ürək, yox bu. Ürək Squid Game-də də edirlər. Ürək də alo. Bilmirəm nədə amma. O ürək də, belə ürək də elə bir. Hə, onda bu qəşəng. Nəsə dostum belə. Alının ən çox istifadə elədiyi bəhanə. Vay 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 vay. Alın istifadə elədiyi bəhanə. Vay da, qəşəng sualdır. Mənə çox çətin verirsən. Allah, alıyor xaçdan maçdan verirsən. Mənə gülmə emojisini tapmadan mən ən bəhanə oradan tapmıyorum. Bəhanə işlətmirəm axı. Var da indi elə olur ki, o istisnaları çıxmaqdan, onlara sayı çıxart da qırağa. Mən qırmızı adamam, qoş, nədirsə o üzünə. Nə vaxt tək adamaq indi? Bəyənmirəm. Yazmaz alacağıma 20 yan var söhbəti. Gəlmir. Alın belə desək olar. Bəli olur. Amma eyni Amma də. birinci siz deyin ki, sonra Yazın təsdiqləsin. da. Hə, onu qoy deyim də, qoy deyim. Hə, yazmayın. Alın şey xəssiyyəti var biraz. Bilirsiniz nətər? Məsəl üçün gəlirik harasa, deyirəm al çatırsan, utanır da deyil də, qəlbimi qırmamaq kimi demir çatmıram. Amma başqa bir işi var ya, qatlayıb bizi oradan yolunu. Bir 20 dəqiqə gec gələcək. Mən gözləyəcəm orada. Bu elə şey bəhanəsi var biraz. Hə, deyirəm yoldayam Deyir məsələn. ki, hə yoldayam, çatdayam, ay getdim, nə bilim, falan yerə dəydim. Biraz elə bəhanələri var. O da daha yoxdur, var idi. Tamam, qəbul edirəm bunu. 2-2, bəli. Qəbul edirəm. Talehin ən çox əsəbləşdiyi şey. Talehin ən çox əsəbləşdiyi şey bu aralardırsa, əgər. Yazaq da onu, qoyacaq. Bu aralar ümumiyyətlə deyirəm, ən çox zəhlim birdən əsəbləşdiyim. Nə olub belə əsəbləşdiyim? Bir dənə hətta onsuz da brat. Əsəbləşdiyin şey bir dənə budur da. Başqa nə? Bir dənə budur, düz yazsan yazdım. Uyuz. 2-1. Bəli. Yalandır. Alının ən sevdiyi kontent yaradıcısı. Kontent yaradıcısı. Azərbaycanda ümumi. Bəli, Azərbaycan. Azərbaycanda 100%. 100%. Hazırıq, alır. 1, 2, 1. Bəli. Hilal respekt buradan, öpürük. Hilala hətta Allah aşiq idi. Düz daha eyni. Aşiq deyəndə uşaqlar səhv başa düşür. Hə, elə idi də bura. Yəni ləzzət eləyir də insan var. Ləzzət eləmək başqadır. Bu insan onu. Yaxşı sən də. Vay, yox insan şəklindən yatırdım. Nila. Yazanda elə idi. Gecələri onun dərdindən Allah yatırdım. uçurdu, çox çəkmək istirdi. Onunla görüşməyə çox dəhşət Hadi istəyirdi. istəyirdim də. Ha da elə də niyə danışır elə də. Hətta bu onun aşırı sevgi idi də. Yəni pis bir şey deyil ki, sevirsən də. Hava Amma sevmək bir kişi niyə O sevsin? niyə mən sevdiyim o qədər adam var? Sevmək o da təkcə o sevgili kimi deyil, xəstə deyil. Hoşum, sual gətir. Nə dandı amma olsun. Talehin ən böyük xəyalı nədir? Allah hə, tapdım. Allah haqqı budur. Bildim nə üzrə deyirsən, sənə uyğunlaşdırıb yazacağam alır. Hələ qısa yazıram. Oradan oxumayacaq təzədən 3, deyirəm. 2, 1. Nədir? Unive. Nə yazmısan? Ay, Köhnə yaşadığı. Köhnə yaşadıqlarımızı danışmaq. Valla dedim belə buralarda olan bir şey dedim. Nə Hə, o xəyal o da elə. Ən böyük o idi. Hə. Əslində bu idi. Ən böyük düz deyil odur. Bu sən üçün şey elədin, televizor, ha? Televiziya izləyiciyə də indi. Ən böyük xəyalım olaraq odur, hə. Bizim ümumi bütün başımıza gələn yaşadığımız şeyləri. Amma inşallah daha böyük bir yerdən sonra İndi hələ tezdir. Son 3-4 il ərzində əgər ki biz istədiyimiz yerə çatsaq, onda bütün içimizi açıb tutacağıq. Yəni nə yaşamışıq, nə vəziyyətlərdə görmüşük. Düzdür? Bir dəfə eləmişik Pələn Kərimovun kanalında Kürdəmirə gedəndə, o da ki yayınlanmadı. Orada oturanlar bildi sadəcə başımıza gələnləri. Bu da ən böyük xəyalım. Bir də bu yaxınlarda Çanqay Universitetdirəm, yəni yaxın olaraq. Elə bildim onu yazsın. Ümid edirik ki, dinləyə bilərik bu hekayələrinizi. bu necə indi nətə qəbul elədik. Uduzdum, necə olur? Alının milyonu olsa ilk nə alar? Vay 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 vay. Qəşəng. Allah inşallah ki mən düşündüyümdə 2 dənə variant var beynimdə. Ən əsasını yazıram. Allah bunu da eləməsən nə bilim, sən özü həmişə deyimsən onu. Qısa yazıram bunu. 3, 2, 1. Kompüter Ayda. Yox, yazmısan yazmısan. var. Mercedes bana. Kişi sən hə. Ən birinci bunu istəmirsən də sən Allah ki, mənim həmişə istəmişəm kompüter otağım olsun. İstəmişəm ya, amma milyonum olsa heç ağlıma o gəlməz axı. Da milyon olsa heç ağlıma da 70 min qiyməti var bananın. olsun da. Hə, bu olsun da bunun da eyni şeydir də 40 min 30 min də budur da. Talehin ən məşhur yalanı.
Ayda. Var, Diago var, çoxdur. 3, 2, 1. Nədir bu? Yox. Nədir ki? Nə yazmısan? Qoy görüm baxaram. Yox, yalla sabah səhər gələcəm. Aslında gəlsən də. Gəlmirəm də, bura elə çox vaxt gəlmirəm axı. Niyə ki? Nə bilim onu. Gəlmirəm. Özdə sən özün öz dilinlə deyirsən ki, mən deyəndə çal sabah səhər deyir, biləmə gəlməyəsən. Özü də bilir bunu. Niyə bilirsən, qardaşım? Alının ən sevdiyi yemək. Amma mən fikirləşirəm ki, güldən başqa heç kim bilmir. Bilmir. Bilsəm nə alırsan mənə? Bilsəm nə alırsan? Necə hüq bu? Yaxşı, alacam da soqzad alacam. Nə? Sok alacam. Soqluq döldü. O sənin necə iddiadır? Heç kim bilmir. Yaxşı, bir başqası gəl. Bir başqası gəl. Sən alasan ha. 3, 2, 1. Yox. Hə. Süddaş nə? Süddaş. Ay sən ötə yalan adamsan. Allahın düşmə. İki oğlansa demirdin ən çox xoşladığım sushidir. Allah gözünüzün qabağında yığıram. Ay Quran haqqı sushidir. Sən o gözünüzün qabağında yığıram. Studiyada gərgin anlar. Ay belə şey olar abi oynamır. Saç dur. Kim ayara verir? Şeydir, bam sən indi bir dənə çəkilişdəsən, bir dənə sənə sual verəcəm. Bu sualı cavablandır zəhmət olmasa. Ver. Hə. Mənim ən sevdiyim yemək nədir? Sütlaç. Görürsən. Eləsi sushi. Allah haqqı süddaşdır. Görürsən. Talih deyir ki, sushidir. Deyirəm yox da onun gülüdən başqa heç kim bilmir. Elə şey Yo, olur. sütlaçdır. Yaxşı sən Allah. 51 oldu. Nə yazdım? Allah haqqı heç nə yazmamışam. Yaxşı, babam öpürəm, sağ ol. Ben de öptüm, sağ ol. Sütdaş həqiqətən südlüdür. Hədə aş süd nə olur? Üstündə balıq olur. Mən onu şey Nə olur? Süd, üstündə balıq olur. Sizdə necədir süddaş? Balıq olur. Balıq olmur sizdə. Balıq nə dala? Başın xarabdır, süddaşda balıq olur. Bu dəlidir balıq. Allah'ın dostu, hangi telefon? Balıq nədir? Aha. Kur'an'ın dostu süddaş balık Onun içində kişmiş zad olur. Öyle çiş. Neyine pişirirler? Ha? Südlə. Başka? İçində kişmiş olur. Sonra? Xurma olur. Sonra? Allah haqqı. Et olur. Yox, ət olmur. Sen başın katı ver. Allah haqqı bu dəlidir, yaz süddaş. Ana süddaş anama yıkıram. Nə mamana yıxsa sən, maman indi balıqla sən soxursa Bakalım soğurala pak elədi gözdə. Alo. Neyse mama? Sən maman sağ soxur yalan. Mama biz çəkilişdəyik. İndi səsin mikrofondadır. Obşun bir dənə sual veriblər, onun cavabını verin. Süddaş var Ne var? Süddaş, o gün pişirmişdi, ne mən süddaş. Aha. Süddaş necə pişirirlər? Nə olur onda? Süt, Aha, düyü, aha. ha, heç nə, duzunu atırsan. Sonra? Suyuna. Hə. Ay, sonra heç nə, biraz sarı kök tökürsən. Hə, reseptini demir, üstündən nə olur? Hə, üstündə balıq olur. Soruş gör xurma ilə də eləmir. Xurma, kişmiş, süddaşda deyir, balıq olmur deyir süddaşda. Yox, o başqadır, o başqadır. Xurma ilə Süddaş qanuni. Şeylə alır, adı nədir? Balıqla olur. qanun nədir? Sənəddə yazılıb ki, Yox, süddaş belə yarpaq da olması necədir qanuni? Qardaş, ətdir, yarpaqdır, düzdür? Hə, süddaş qanunla, milli mətbəx yeməyi ilə, balıqla da. Bəli, bəli. So, öpürəm, davay. Gəl çat kipdən soruşaq. Ondan ağıllısı yoxdur. Vəsə çay kipitidir. O da şey hopur. Südlü aş. Yox, südlü aş Azərbaycan mətbəxində balıqla bişirilir. Qardaş. Azərbaycan mətbəxində südlü aş dedikdə əsasən düyü, süd, şəkər tozu ilə hazırlanan şirin xörək nəzərdə tutulur. Bəzən üstünə darçın və ya kərə. Xurma göstər, demə. Bu daha çox desert və ya yüngül yemək kimi yeyilir. Balıq isə ayrı-ayrı plov növlərində. Yox, xurma Yəni var sənin mama sənə soxubdur yalanla. Xurma. Alının ən qəribə vərdişi. Ən qəribə vərdişi. Yəni rutinində. Mən özümü tanımıram, zarafatsız deyirəm, Allah haqqı. Mənim ağlıma gəlmir. Onlar ki, o danışsın, mən təsdiqləyim ona görə. Var. Ən qəribə vərdiş olaraq Yalandan təsdiqləməyəsiz o. Yox, yalandan təsdiqləməyəcəm. Sən öl. Sən öl deyirəm. Sən öl, Allah haqqı. Hər şey lavaşda. Vərdişdə də o adamda. Lavaş. Vərdişdir, düzdür. Ha, lavaşda yeyirəm. Ancaq lavaşda. Sonra da xoy lavaş. Ha, Ona yeyirəm. görə odur. Tapdım. Salihin ən böyük peşmanlığı. Ayda. Pişmanlığım. Ən böyük peşmanlığı.
Peşmanlığı var. Var. Bildim. Allah hakkı bildim. Allah hakkı bildim. Tamam ciddi. Üç, çevir. Eyni cümlədir. Peredok. Pasadak eyni şeydir. Hə, peredok. Pasatka. Mənim maşınımın arxasından qabağı çox aşağıydı da, tuningi belə yatmışdı yerə. Onun zibilinə çox keçirdim, maşının altını zaten çox pis vurdum, dağıtdım, elədim. Ona görə çox peşman idim, çox eləmişdim, getdim düzəltdirdim. O da düz yazdım. 4-4 oldunuz. Dostluq qazandı. Vay. Təbii şey qardaşım. Bəlkə penallaşaq. Hə? Penallaşmayacaq. Penallaşaq da. Penallaşmaq nədir? Yəni bir dənə də artıq sual deyil. Tapsaq 5-4 udsun da. Mən dostluq qazandı deyərək sizə hədiyyə verəcəydim, olmadı. Dostluq qazandı. Amma süddaş o olmalıydı. Öpüm. Bəli, buyurun. Ay Allah. Mənimdir bu. Elə. Yox, elə şey olur. Allah mənimdir bu. Vay. Vay. Çox qəşəng. Gözəl. Çox qəşəng taxır. Planı burada. Vay. Pul yoxdur. Çox qəşəng. Qıralar. Bəlkə arasındadır. Hədiyyə. Cibimizə qoyuq. Basarsız cibimizə. Çox gözəldir. Minnətdarım. Əladır. Təşəkkür edirik. Bu əmin olun ki, bizdə nə qədər belə hədiyyələr var evdə. Bilmirəm videoları görürsünüz yoxsa yox. Yox. Hamısını satdıq. Hə. Görmüsünüz videolarda, divarlarda bizim şəkillər çoxdur orada. İnşallah bunun yeri də oradır. Salaq darıldır dururlar. Allah'ım səlli ala Muhammed və Muhammed. Çox sağ olun. Əladır, superdir. Çox sağ olun. Bura qoysaq düşür. Çox gözəl. Buyurun. Bəli, digər formatımızda isə, yəni bu formatımızda dodaq oxuma oynayacağıq. Mən Talih bəyə və Alı bəyə ayrı-ayrı sözlər göstərəcəm və digərinin qulağında naşiq olacaq. Onlar da bu sözləri bir-birlərini izah etməyə çalışacaqlar. Qulaqcıq. Naşiq yox, quruq yox, dairə. Bəli. Keçə bilərik formatımıza. Onda başladaq. Azər. Mən həmşirim. Bunu da taxırıq. Oradan bir dənə viski. Eyni mahnıdır, qarşı. Hə, çox daşır. Mən çaşdım, mən burada durmaq. Anladım onu. Nə? Başlamışıq uje. Bir xəbər eləyim. Başlam abi. Biraz sakin. Yavaş. Soğan. Yo, ebenin. Həqiqi. Ha, oradan tapdı. Allah'a kıftı da. Ha, pişam. Diyacetli yetişemi. Başlamışıq. Hə? Keçəl. Sima. Yok, az format. Keçəl. Kələm. Keçəl. Stəkan. Keçəl. Sıçan. Keçəl. Stəkan. Keçəl. Ceyran. Yo, maral harikası. Keçəl. Hara görürsən, işdirsən məni. Dəyişildim. Keçəl. Keçəl. Tehran. Keçəl. Ceyran. Cehran. Mehran. Nasıl lan abi? Keçəl. Ceki. Yox, bir dəqiqə. Axırı randır. Bax. Cey. Yok. Zordu. Sonra 5 mırtdan yazam seni diye. Bak. Keçəl. C. C. Yok. Keçəl. Yelə. Pas bak. Vay vay. Yatırmasam Allah. O xata. Ayol. Orxideya. Ha? Orxideya. Oh. Orxideya. Ogidenta. O yine söz yok. O. Orxideya. Ogilenta. Orxideya. O. Ha. G. Yok. O. Di. Yok. O. Mi. Gözle bak.
Orxu. Oriental. Getməz Allah bas. Vay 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 vay. Kötük. Ay o oxşuyur ha. Ona çox oxşuyur ha. Sönür. Kötük. Sonur. Kötük. Çopur. Kötük. Könül. Az. Kötük. Könüllü. Kötük. Mönül. Kötük. Körpü. Kötük. Könü. Kötük. Kötük. Qəşəng. Hakkı. Allah. Kötük. Vay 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 vay. Yelləncək. Yelle beni. Yellençek. Ay blo, qəşəng. Ha? Yellençek. Ay Allah. Daraq. Darak. Hey dayı. Panda. Panda. Pasta. Panda. Paltar. Panda. Patak. Panda. Matak. Panda. Patka. Yo yatak. Panda. Patka. Panda. Pas. Podcast. Panda. Patval. Patval. Panda. Paltar. Panda. Palta. Yo palta. Pota. Panda. Pal. Panda. Palavra. O öyle palavra ya lan. O ne şiir yat sözüydü. Panda. Palvar. Panda. Paltar. Panda. Bir de. Panda. Palta. Palka. Ay yavaş şeyden. Oy vay vay. Afrika. Afşan. Afrika. Avstralya. Avstralya özleri ölçek yok ya. Afrika. Amerika. Hamısın onlar mənə tək mənə aiddir, onlar. Oy vay vay. Mənə bax. Afrika. Afrika. Qəşəng. Hə. Allah deyil, gətir. Dəsmal. Dəsmal. Qəşəng. Of. Direktor. Direktor. Teknogol. Teknokol. Ona söz. Elə oxuyuram axı, nə bilim. Yine oxuyuram. Direktor. Tekno. Direktor. Dekor. Direktor. Detor. Depor. Yok. Depo. Direktor. Teknol. Direktor. Teknol. Direktor. Tiknol. Deyəndə reklam girdi. Burada siz reklamınız ola bilər. Direktor. Tinder. Ola Tinder. Ola. Şərəfsiz. Direktor. Tedor. Qurtardı. Çəkir. 1, 2, 3 başlat. Kaktus. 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 Ha, qaşı. O nə də var? Cırtdan. Şirinçay. Şirin çay. Cırtdan. Şırdan. Cırtdan. Dan. Cırtdan. Nizə. Cırtdan. Cırtdan. Şirinçay. Yo, cırtdan. Nizə. Nizə nə Nizə. də var? Cırtdan. Cırtdan. Nə? Cırtdan. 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 Cı. Şamil. Cı. Zı. Cı ha. Ha. Zırt. Cındır. Zırt. Zı. Zırt. Zı. Zırt. Irt. Irt. Zırt. Zart. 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 Saymaq. Yo, zart. Say. Zart. Səs getdi bunda. Pas deyirsiniz. Ayaq pas deyirəm. Qərənfil. Qərənfil. Ha, qaşı qərənfil. Ha, göbələk. Göbələk. Ha, qaşı. İşləmək. İşləmək. Şifanel. İşləmək. İnləmək. İşləmək. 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 Ay sağ. Davakar. Salavat. Davakar. Qarabaşaq. Qarabaşaq nə əlaqə? Davakar. Dalaşaq. Davakar.
Davakar. Ay sağ ol. Qəşəng. Ham. Silci. Vurmağınız ortaya. Silci. Silci. İnilti. Oy. Bu niyə benim inilti, nə bilim çınlamaq. Silci. İnqilab. Silci. Gecdi. Silci. Ha? Silci. Sil. Ona sözlü. Silci. Z. S. S. T. S. M. S. S. D. S. L. S. Z. S. Z da Z. O boyda hərf çəkdi, bir də bunu çəkməz. S. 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 R. S. Z. Buraydı. Dişimi götürürsə. Sözü bitirdi. Silci. Sil. Pas ver, dəyiş. Pas ver, yaxşı. Qapaq. Qapaq. Ha, şu. Poy. İstipol. Poy. İstipol ha. Cupol. Yo, tu poy. Futbol. Tu poy. Poy. Ha, tu poy. Bence görsətsən. Ayda. Quş. Tuz. Quş. Un. Quş. Quş. Hu. Dartır ya bu. Quş. Uç. Quş. Aa, quş. Bravo. Zıbıtı bravo. Quş. Quş. Ne dedi? Quş. Quş. Ud. Yo, quş, quş. Tut. Quş. Tutu. Quş. Uç. Uçmak. Quş. Ud. Quş. Quş. U. Quş. Zıbıtı sordu. Quş. Ulamak. Quş, quş. Quş. Ur. Q. U. Ş. U. R. Q. U. Q. Q. R. U. Q. R. U. Q. Q. Değişək, tez değişək. Qurtardı. Ha. Yəni silci. Keçi. Silci. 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 Ha o. Sil. Sil. Z. S. Z. Pavnus. Afsiyan. Aşbaz. Xadiməsi. Administrator. Afşatlarla çağır adamı. Ceyran. Ha. O ceyran nə dəxil? Tıs tıs. Ay sağ ol ha. Reklamlayacağız da. Ha. Silci. Yox, silci. Nədir bu? Yox, bunu bilməyəcək. Bu qoyun şeydir. Quş var da, deyən görüm quşun nə başısı. Quş. Quş. Uragan. Q. Ay sağ ol. Quş. Kuş. Ay sağ ol, al aldı. Yes. Sağ. So. Bu etapımız da bitti. Etapımızın qalibi Talih bəy oldu. Evet. Hoş oldu Alı Bey. Sağ olun. Bəli, digər etapımızda isə gördüyünüz kimi ortada acı biber turşuları var. Burada nə edəcəyik? Bir tərəfin yenə qulaqlarını bağlayacağıq, digər tərəfə, məsəl üçün Alı bəyə Talih bəy haqqında bir sual verəcəyik. Sıralama sualı. 4 dənə variant var. Bunları Talih bəyə görə sıralayacaq. O necə düşünərdi deyə. Sonra Talih bəyin qulaqlarını açacağıq və həmin sualı yenə ondan soruşacağıq. Hər tutturanmadığı təxmin üçün Alı bəy bir acı biber turşusu yeyəcək, eyni ilə tərsinə də. Düzgünü başlada bilərik. Vay. Kimdən başlayırıq? Sizə deyəcəm. Cəsur şəfə eləyək də, elə eləməyək. Nə yaxşı da getdi. Birinci olmuşsunuz deyə. Okey, verirəm sualı. Alının pulu başından aşsa, ən çox nəyə xərcləyər? 5 dənə variantımız var, sıralayacaqsınız. Yeməyə, maşına, səyahətə, dostlarına, sevgilisinə. Birinci sıralayım. Aha, bir sıralayırsınız. Yəni birinci buna, ikinci buna, üçüncü buna. İndi kamerada adamla xanımcılıq eləyəcək, sevgilisinə bir. İkincisi maşına,
Yox, əslində dost deyə bilər. Kameraya, publikaya işləyib dost deyə bilər. Biraz yüksək danışa bilərsiniz, olsun işin. Hə, publikaya işləyib dost deyə bilər Hikmət. Ola bilər, çünki inanmamaq şimdi. Dostlarına səmimi olmazsa inanmıram. Başa da var, zor olaram. Dostlarına 3 maşın, yeməyə 4 maşın, 5 səhət. 5-də səyah. 5 də səyahət deyə düşünürəm. Ça. Şıkırmada ya. İndi Talib bəy sizin haqqınızda bir sual verdik, sıralama eləsindəyə. O da təxminlərini yürütdü. İndi sizə əsl cavabları soruşacağıq eyni sualın. Sualı verirəm. Əgər pulunuz başınızdan aşsa, ən çox nəyə xərcləyərsiniz? 5 dənə variant var, sıralayacaqsınız. Yeməyə, maşına, səyahətə, dostlarına, sevgilisine. Birinci səyahətə şey eləyərəm. Hə, məntiqlidir. Hər şey axırda deyəcəm. Məntiqlidir ki, onun ailəvi hamı eləyə bilər. Oradan getdi ala. Gördü, heç mənim ağlıma gəlməmişdi, yox. Ya hamı nə eləyə bilər amma ailəvi. İkinci sevgilimə. Üçüncü böyük ehtimal maşına. Annem, ben ne acılar çektim. Ana da var orada. Ya yoktu ya. Ben alıyorum. Yemək və dostlar. Saat 7'de ana olur, 7 işte. Dostlar yemək. Dostlar yemək. Siz 5 dənə atmayın. Ay sen ha, hiç olmasa bir. Deməli, bir dəqiqə. Deyim, Alı bəyin getdiyi sıralama səyahət, sevgili, maşın, dostlar və yeməkdir. Talib bəyinki isə sevgili, dostlar, yemək, maşın və səyahət. Əslində tərsini eləmişəm mən biraz. Real eləməm də. Real eləmədim. Tərsini eləmişəm də Tərsini əslində. eləməmişsiniz. Sevginiz üçün 2-yə qoymusunuz tərsini. Mən bir Səyahəti mən başqa cürə düşündüm axı, ona görə. Deyirəm də o duzluğumda 5 dənə dəyəcək axı mən. 5 dənəsini 5 dənə yeyirsən. 5'də səhvdir, sıralarını düz eləmədi. Mən deyirəm- fərqi deyirsən. Mal deyib. 5 dənə yeyirsən. Başa düşmür də oyunu. Dedim axı birinci sevgilisinə dedim, ikincisi şey dedim. Mən sıraladım, sən səhv sıraladın da. Beş birinci sevgili. Da elə şey olur. Payki. O 5 dənə çoxdur. Mən elə bildim bir dənə yeyəsən. Allah çoxdur. Hər şey Acıdır. təxmini üçün. Mən içə bilərəm o. Bu arada deyəsən çatmayacaq. Anamın zan 4 çoxdur. sual falan. Elə budur biber olan. Hə, azaldıq ki, bəlkə tuzdurarsınız. 3. Hansı dönərxanadan uğurlayırsınız bu? Birinci qutarı sonra çıx. Yalıra bax. Hara balaca var, inşallah saxlamalıyam. Ay da. Necəsiz? Ay Allah dedəm. Elə bura 6 dənə yedin, həzz alsan. Sən şey dedin, dönərsiz heç dadı yoxdur. Dönərsiz heç dadı yox. Yaxşısınız? Heç gözləmədən digərinə keçirəm təbii ki də. Digərini Ondan başla. Verirəm sualı onda sizə. Talib bir süper gücə sahib ola bilsəydi, hansını seçərdi? Yenə sıralama edirsiniz. Yəni birinci bu, ikinci bu, üçüncü bu. Birinci uçmaq, görünməzlik, zamanda səyahət və ağıl oxumaq. Birinci görünməməzlik, ikinci uçmaq, Aha. üçüncü nə idi? Zamanda səyahət və ağıl oxumaq. Üçüncü zamanda səyahət, dördüncü ağıl oxumaq. Əminsiz? Hə. Tamam. Ha Talib çıx oradan. Ora Cəbra. Hə. Bəli. Boğazıma qaçdı burada. Ağzımda qalsaydı. Bir süper gücə sahib olsaydınız, hansını seçərdiniz? Yenə sıralama edərsiniz. Uçmaq, görünməzlik, zamanda səyahət və ağıl oxumaq. Real adam da. Bir zamanda səyahət. 2 ağıl oxumaq. 3 görünməzlik. Bu nə idi? Uçmaq. 4 dənədir. Aha, 4 uçmaq olur da. Uçmaq. Bəli, 4 dənə uçmaq bəlkə. Ola heç birini Sən bilmirəm. sənin mən şunaya zaman şeylərinə baxıram həmişə. Yox ki, zaman. Ona görə zaman olmaq daha zor. Mən bir görməməzlik nə idi məndə? Talib bəyin sıralaması belədir ki, zamanda səyahət, ağıl oxumaq, görünməzlik və uçmaq. Sizinki isə görünməzlik, uçmaq, zamanda səyahət və ağıl oxumaq. Bu 5-ə 4 necə düşdü ya? Sən birini yedin.
Qardaşım 5 dənə yeyib ondan. Hada. Qıpqırmızı oldu nə? İkisi var ya. Hələ dəf kimi 2 dənəsi durur ya. Ay. Nə bilərsən, nələr çəkdiyimi. Çox pis getdin axı. Gözlərimiz yaşardı. Gələndə deyirdilər ki, 50 dənə acı biber yeyirik. Sus dönənə yemişik də biz bilmirmişik ki, bizdə belə şey var ya. No reaction. Ay gözlərə bax. Ay nə pis qızardı gözlərim. Hacı döyüş. Yaxşısınız? Oyun. Oyunlu qazlar. Çox sual vermə. Tamam. Var. Nəysə uşaqlar, bu da sonuna gəldik. Fidan xanım, xoş gəlmişdiniz. Təşəkkür edirik. Minnətdarıq. Değmez. Sağ olun. İnşallah gələn podkastlara kim istəyirsə, kommentlərə yazmayı unutmayın. Zəhmət olmasa yazın. Hadi buyur, yaxşı. Sağ olun. Sağ olun. Teşekkür ederim geldiğiniz Sağ olun, için. minnətdarıq. Çox səmimi idi, əlaydı. Siz de çok renk kattınız konuda. Çox sağ olun, minnətdarıq. oldu program. Çox sağ olun. Əla. Çox sağ olun. Allah. Başqa nə var nə? Davam edirik də dəyişmə. Evdə işləməz etmə. Yenə. Bay bay.